Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Həyat yoldaşım 5 gündür COVID-19-a yoluxub, lakin aidiyyatı qurumlar gəlib tez götürmürlər. Bakı Host az xəbər verir ki, bu barədə media eksperti hüquqşünas Ələsgər Əhmədoğlu sosial şəbəkədə yazıb. O, Səhiyyə Nazirliyinin və təbibin ünvanına ağır ittihamlar səsləndirib. Səhiyyə Nazirliyi və təbib qəsdən ölkədə COVID-in yayılması ilə məşğuldur. Şənbə günü yoldaşım yüksək temperaturla xəstələnəndə dərhal şübhələndim və 814 qaynar xəttinə zəng elədim. Lakin götürən olmadı. Sahə həkiminə zəng edib vəziyyəti izah etdim. Test götürülməsini istədim. Həftə sonu olduğundan işləmədiklərini bildirdilər və bununla bağlı yalnız qaynar xəttə zəng edin dedilər. Təbibin qaynar xəttinə 1542-yə zəng etdim. Xeyli gözlədikdən sonra operator bildirdi ki, Bakı şəhərinə Səhiyyə Nazirliyi məsuliyyət daşıyır.